Mən çox təəssüf eləyirəm ki, cənab general, bu hadisə məhz mənim quberniyamda baş verib. Eh, knyaz, əsl müsibət ondadır ki, Naronda bolyaçların atdığı o bombanın gürültüsü həm ölkəni sarsıtdı, həm də atamız Çar Aleksandr əlimizdən aldı. Dövrən dəyişir, knyaz. Bu yüzdən razyalılar, bu Naronda bolyaçılar... Onu da sizə deyim ki, onlar burada da, Qafqazda da işə salmağa başlayıblar. Biz artıq hapislərə başlamışıq, Bakıda, Tiflisdə və başqa quberniyalarda. Bax, Şamilin süqutundan və Azərbaycanda Qubada qiyam yatırılandan sonra sakitləyirdi Qafqazda. İndisə Əlahəzrət İmperatorun məhz Qafqazdan narazı qalması üçün əlində tutarlı əsaslar var, cənab knyaz. Ələl xüsus da sizin quberniyadan. Onu da yaddan çıxartmayın ki, Narodnoye volyaçılara elə nəbi kimi üsyankarlar lazımdır. Səltənətin o qatı düşmənlərinin Qafqazda da dərin kök salmasına yol vermək olmaz. Sizə mat qalmışam. Əlinizdə o cür ixtiyar, hakimiyyət var. Buyurun. Hələ ordunu demirəm. Bütün belalar ondadır ki, sizin dediyiniz ordu rəğbət bəsləyir nəbiyə. Saldatlar da ki, ona güllə atmaq istəmirlər. Başqa yerdən qoşun çağırmaq lazımdır. Knyaz, bütün dövrlərdə hər xalqın öz Stepan Razini olub, olacaq da. Ağıllı müdrik hökümdarlar belələriylə necə rəftar edirdilər? Ya öz tərəfinə çəkirdilər, ya da boyunlarını vurdururdular. Yəqin ki, başqa yollar da var. Biri elə o kəndliyəki nəbi qulluq verib, siz də rütbə verin, çürnüktürün. Elə ki, vəzifənin ləzzətini gördü, olacaq qulunuz.